Əzizlərim, konsertə gedirəm. Dedim günün lip kombosunu. Bu balaca bir şeydir. Əslində hansı aksesuarı nə idi? Deməli, Esclamın valla nömrəsini tapa bilmədim neçədir. Winner yazılıb. Dodaq qələmi. Çərçivələyirik. Çərçivələdikdən sonra biraz yayılır, rastışavat eləyirik. Ondan sonra qiymətləri xatırlamıram. Bunu Cansudan almışdım. Bunu da Flormarın öz üstün Flormardan almışdım. Qiymətləri xatırlamıram, amma biləm ki, bir deyəsən 11 neçə idi, bu da 8.50. Karandaş deyəsən, qələm deyəsən 8.50 idi, tam deyə bilmərəm. Bu deyəsən 10 idi Cansuda. Bu Flormarda biri 11.50 idi, ikincisini alanda 50% endirimdən mən 2.4-ə almışdım. Bu 4 2 nömrəsidir. Pudra effektli. Çox qəşəng. Hardasa şaftalı alt tonlu, qəhvəyi, nude dodaq boyasıdır. Pudra, pudramsıdır. Pudra da elə, adı da pudra gedir bunun. Lightweight lip powder. Yəni ki, dodaq pudrası kimi qaymaq kimi yayılır. Deyim matdır, yox, deyim atlasdır, yox. Tam pudrada qurutmuş olur. Pudramsılığı var və qaymaq kimi yayılır.